Ədəbiyyat üzrə Nobel mükafatı laureatı Hermann Hesse. Təbiətə yaxınlaşdıqca Tanrının səsini eşidirsən. Nobel sülh mükafatı laureatı Albert Schweitzer. Biz yalnız sevgi sayəsində Tanrı ilə eyniyyətə nail ola bilərik. Nobel sülh mükafatı laureatı Jimmy Carter. Biz özümüz özümüzü xilas edə bilmərik. Əgər Tanrıya inansaq, yalnız O bizi xilas edə bilər. Nobel sülh mükafatı laureatı Woodrow Wilson. Orta və neytral tərəf ola bilməz. Hər kəs ya Allahın ardıcıllarına, ya da şeytanın ardıcıllarına qoşulmalıdır. Nobel sülh mükafatı laureatı Doug Hammarskjöld. Səni görmək üçün mənə təmiz ürək ver. Səni eşitmək üçün mənə itaatkar ürək ver. Sənə xidmət etmək üçün mənə sevən ürək ver. Sənə nüfuz etmək üçün mənə imanlı ürək ver. Klassik fizikanın və sonsuz kiçik həcmlərin hesablanmasının banisi Sir Isaac Newton. Həqiqi hökmranlıqdan belə görünür ki, həqiqi tanrı, ali, başqa sözlə hər şeydən mükəmməldir. O, əbədi və sonsuzdur, qadir və əllamədir. Daha doğrusu, əbədiyyətdən əbədiyyətə dək mövcuddur və sonsuzluqdan sonsuzluğa dək nüfuz edir. Hər şeyi idarə edir, olan və ola biləcək hər şeyi bilir. Ateizm çox mənasız şeydir. Mən günəş sisteminə baxanda yer kürəsini günəşdən məhz elə məsafədə görürəm ki, bu məsafədən kifayət qədər hərarət və işıq almaq olur. Bunu təsadüflə izah etmək mümkün deyil. Eksperimental fizikanın banisi Galileo Galilei. İnsanın dərk etdiyi, tapdığı və düzəltdiyi bütün möcüzəvi şeylər haqqında düşündükcə, daha çox əmin oluram ki, insan şüuru Tanrının əsəridir. Onun ən böyük əsərlərindən biridir. Statik termodinamikanın banisi Sir James Clerk Maxwell. Ey qadir Tanrı, bizə sənin əllərinin əsəri olan hər şeyi başa düşməyi öyrət. Öyrət ki, öz faydamız üçün torpağı becərək, sənə xidmət etmək üçün şuurumuzu gücləndirək və bununla da sənin xeyir duanı alaq. Termodinamika və energetikanın banisi Lord Kelvin. Əgər siz düşünən insanlarsınızsa, elm sizi mütləq Tanrıya, imana gətirib çıxaracaq. Ateizm ideyası o qədər mənasızdır ki, mən onu ifadə etmək üçün söz tapa bilmirəm. Mikrobiologiya və immunologiyanın banisi Louis Pasteur. Təbiəti nə qədər çox öyrənirəmsə, yaradan tərəfindən xəlq edilənlərə bir o qədər çox heyran oluram. Elm insanı Tanrıya yaxınlaşdırır. Təkamül nəzəriyyəsinin yaradıcısı Charles Darwin. Bu hədsiz və möcüzəli kainatın da eyni ilə insan kimi təsadüf nəticəsində meydana çıxdığını təsəvvür etmək çətindir. Məncə bu, Tanrının mövcudluğunun xeyrinə olan əsas arqumentdir. Müasir tibbin banisi Sir William Harvey. Həqiqətən də canlı olan hər şey vahid niyyət, ilahi müdriklik və gözəl izah edilməz bacarıq tərəfindən düşünülüb və qanuna uyğunluq şəklinə salınıb. Bu keyfiyyətləri də qadir Tanrıdan başqa heç kimin ayağına yazmaq mümkün deyil.